Hadisə bu gün oktyabrın 31-də baş verib. Rusiyanın şimal-qərbindəki Arxangelsk şəhərində Federal Təhlükəsizlik Xidmətinin binasında partlayıcı qurğu partladılıb. Bir nəfər ölüb, 3 nəfər yaralanıb. Arxangelsk regionunun qubernatoru İqor Arlov jurnalistlərə deyib ki, qurbanın kimliyinin və qurğunun tipinin müəyyənləşdirilməsindən ötürü təhqiqat aparılır. Arlovun sözlərinə görə hakimiyyət hücumdan sonra bütün dövlət idarələrində təhlükəsizlik tədbirlərini gücləndirib. Milli Antiterror Komitəsi daha öncə bildirmişdi ki, partlayışdan sonra binadakı adamlar çıxarılıb. Rusiyanın İstintaq Komitəsi FSB-nin ofisindəki partlayışla əlaqədar terrorçuluqdan şübhələnir və araşdırma başladıb. Komitənin bəyanatında deyilir ki, idarədə partlayışın törədilməsində 17 yaşlı yerli sakin şübhəli bilinir və həmin şəxs hadisə zamanı həlak olub. İlkin məlumatlara görə 17 yaşlı yerli sakin əldə qayırma partlayıcını binaya gətirib və özü də insident zamanı həlak olub. FSB-nin 3 zabitinin də yaralandığı bildirilir.